Mən səninlə fərəh duyan, duyğulanan, qürurlanan, uğrunda canından keçdiyin həm vətənim. Sən ölkənin şərəfisən. Anaların balasısan, balaların atasısan. Sən hər kəsin can parçası, vətən deyib içimizdə böyütdüyümüz sevgisən. Hər tərəfdə dalğalanan, Cəbrayıla, Füzuliyə, Qubadlıya, Zəngilana, Kəlbəcərə, Şuşaya sancılan, qanınla qırmızıya boyadığın bayrağımın azadlıq rəmzisən. Şəhidim. Ağlama. Ağlasan da başını dik tut. Qürurdan ağla. Çünki bu yolu özüm seçdim. Cismən var olub məğlub olmaqdansa, şərəflə döyüşüb əbədiyyəti üstün tutdum. İndi ruhum azaddır. İndi ruhum səngərdə, əskərlərin ürəyində, sənin məğrur qəlbində, millətimin qürurunda, üç rəngli bayrağımda yaşayır. Ağlama. İndi ikimiz də zirvədəyik. Mən şəhidlik, sən isə qürur zirvəsində.
Həsənəm anacan, həsrət çəkən anacan, qəlbim yaman darıxır, biləsən sən anacan. Səni yağlar görərəm yanma, yanma, qəlbi dağlar görərəm yanma, yanma, boş otaqlar görərəm yanma, yanma. Səni yağlar görərəm yanma, yanma, qəlbi dağlar görərəm yanma, yanma, boş otaqlar görərəm yanma, yanma. Dildə söylə sözünü, bacının sil gözünü, qardaş deyib ağlayır, itiribdir özünü. Gecə gündüz ağlama, yanma, yanma, bu qəlbimi dağlama, yanma, yanma, mənə qarə bağlama, yanma. Yanma, yanma, yanma. Qəlbim onsuz yaradı, sənsiz bəxtim qaradı. Sorar bacı ney sorar, Həsən yerin haradı? Görürəm göz yaşını, yanma, yanma, yenə dik tut başını, yanma, yanma, bu qəmin at daşını, yanma. İlahi, amin. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات سيما المرحومين المحضورين المعلومين سم شهيدlerimizin ruhuna el Fatiha. اللهم صل على محمد وعلى محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد. اللهم صل على محمد وعلى محمد. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, Allah ruhlarını şad eləsin, inşallah axirətdə bizlər üçün şəfaətçi olsunlar inşallah. Bir neçə dəqiqədən da sonra sizdən peyğəmbər paylaşarsınız, biz də bəhrələnərik, mariflənərik. Allah-u Teala dolxuna Qurani ali dərəcədə qəbul eləsin inşallah. Müzəffər Ali Başkomanda Cənab İlham Əliyevin rəhbərçiliyi ilə Azərbaycanımızın ərazi bütövlüyü uğrunda öz canlarına keçən Allah cəmiyyə mələzəsə azil şifa inat eləsin bu günlərin hörmətinə, bu əziz günlərin hörmətinə və zavitən bizə, anamıza Allah səbir inat eləsin və hər bir bizdən bir xaişimiz ki, tam olaraq cəmiyyə vətən şəhidlərimizi bir dəqiqə alıq sükutla yad edəyə inşallah.
qəbhənin aslanları, bizdən salam olsun sizə, siz həmən azadısınız. Meydana getdiz, gəlmədiz, ermənilər cənginə, mərdana getdiz, gəlmədiz, vətən eşqiləsiz. Vətən eşqiləsiz, divana getdiz, gəlmədiz, dərlərinə. Bizdən salam olsun sizə, Allah hər birinizdən razı olsun inşallah və bu məktəbin, bu yolun yolçuları, şəhidlərimiz ki, bizlər üçün bir tarix yazdılar ki, bizim balalarımız da, övladlarımız da bu qəhrəmanlara baxıb, onlara boşamaq istəyəcəklər. Hər evdə bir mübariz böyüyür, hər evdə bir Həsən böyüyür ki, bu məktəb bizim üçün Peyğəmbər var, Peyğəmbərdən ki, gəlib bir vətənə sevmək nədəndir? İmandan. Həqiqətən də vətən anadır, vətən bizim üçün canımızdan da ötədir və şirin. Bu torpaqların üzərində gəzirik, rahat bu nimətlərdən təyam edirik. Bismillahirrahmanirrahim. Elhamdülillah rabbil alamin ve salatu vesselamu ala ashrafil anbiya'i vel mursalin. Elhamdülillah rabbil alamin. Bu gün yığışdığımız məclis bir şəhidimizin məclisidir ki, bu şəhidimiz vətənin azadlığı uğrunda öz əziz və şirin zamandan keçir. Bəyəxları Kərbəlayı Coşqun bir söz işlətdi ki, vətən anadır. Burada müqəddəs şəhid anaları əyləşibir, şəhid ataları əyləşibir. Vətən niyə anadır? Müfəssirlərdən biri yazır, bir günləri bir nəfərə tələbələrə dərs deyilmiş. Bunları yoxlamaq üçün deyir ki, siz mənə dünyada ən dəyərli bir şeyi sabah gətirərsiniz. Tələbələrdən biri sabah qızıl gətirir, biri gümüş gətirir, biri nə bilim falan şey gətirir. Bunların içində bir kiçik tələbə var. Bu, bir dəsmalının arasında biraz torpaq gətirir. Müəllim soruşur ki, bunlar qızıl gətirir, gümüş gətirir, falan gətirir. Sən niyə torpaq gətirsən? Deyir, mən baxdım ki, mənim üçün dəyərli nədir? Qızıla baxdım, dəyərlidir, gümüşə baxdım, dəyərlidir, filana baxdım, dəyərlidir. Bu zaman qapı açıldı, anam içəri daxil oldu. Anamın əyağı dəydiyi o torpaq ki var, o torpağı götürdüm və bildim ki, ən müqəddəs şey anadır və onun əyağı dəydiyi torpaqdır. Mənim üçün dünyada ən müqəddəs torpaq və anadır. Əslində biz götürsək torpaq, bizim şəhidlərimiz mənfur düşmənlərimizdən torpaqlarımızın işğaldan azad olunması üçün öz əziz və şirin zanlarından keçdilər. Niyə? Baxsaq müqəddəs kitabımız Qur'an-ı Kerimə, Allah mütəal buyurur ki, biz torpaqdan yaranmışıq. Bizim cismimiz torpaqdandır. Həzrəti Adəm əleyhissalam torpaqdan yaranıb, ilk peyğəmbərimiz. Əynimizdə giyindiyimizdən, bax bu süfrənin üzərində nə görürüksə, dünyada nə görürüksə, bu torpaq bizim üçün yetişdirir. Evlərimizi bu torpaq üzərində qururuq. İbadət etdiyimiz evləri bu torpaq üzərində qururuq. Nəhayət zamanımız, vaxtımız gələndə Allah mütəalın yazdığı qədərlə dünyadan köçürük, bu torpaqda dəfn oluruq. Demək, Allah mütəal bizə müqəddəs kitabımız Qur'an-ı Kerimdə görsədir ki, torpaq müqəddəsdir. Amma torpağı müqəddəs edən isə öz əziz və şirin canlarından keçən şəhidlərdirlər ki, o torpağın müqəddəsatını qorudular, özləri müqəddəs olub, xüsusi bir məkana köçdülər. Bu, Allahın bir nimətidir.
Bu şəhidlər bizim üçün bir neymətdir. Bugün şəhid atalarının, analarının əlində bir əmənnaməsi var Həzrət Rəsulullahın hədisinə əsasən. Axirətdə insan bu dünyadan köçən zaman çalışır ki, bu dünyada köçənə qədər yaxşı işlər görsün ki, Allah mütəal onu cənnətlə müjdələsin. Şəhid analara öz yaxın yaxşı işlərini görüblər və veriblər. O evlatlar ki, onları böyütdülər, onlar bu torpağın azadlığı uğrunda öz canlarından keçdilər. Həzrət Rəsulullah nə buyurur? Üç nəfər şəxs axirətdə şəfaət ediblər. Peyğəmbər və imamlar, alimlər və şəhidlər. Hətta hədisi şərif var ki, şəhid 70-dən artıq şəxsə şəfaət edir. Bu anaların, bu ataların əlində cənnət rizvanın bir əmənnaməsidir. Bu ataların, anaların bu dünyadan evlatları köçübsə, onlar üçün ağlayırlarsa, fikirləşsinlər ki, ümmətin bir anası var xanım Fatimiyyə Zəhra sallallahu əleyhə. O şəhidlərə xanım Zəhra analıq edir. Çünki Həzrət Peyğəmbər sallallahu əleyhi və alihi və səlləmin hədisi şərifinə baxsaq, buyurur ki, İmam Həsən və Hüseyn cənnət zamanlarında qasıdır. Sizin evlatlarınız Peyğəmbər evlatlarının yanındadır. Bu ümmətin anası onlar üçün analıq edir. Siz bundan zamin olun, çünki onun üçün ki, Allah mütəal yeganə şəxsdir ki, Quranda mənə görsədə bilərsinizmi ki, öz adını başqasına qoysun. Amma Allah mütəal, Əsmaul Hüsnada 84-cü adı ki var, şahid, şəhid. Şəhid sözünün lüğəti mənası şahiddir. Öz adını qoyub. Nəyə? Şəhid vurulduğu an. Şəhid bu dünya ilə vidalaşıb başqa bir dünyaya, Allahın əbədi axirətinə getdiyi zaman özünün məkanını görən şəxsdir. O görür. Biz 44 günlük vətən müharibəsində şəhid analarımızdan bəziləri xahiş etdilər. Biz şəhidlərimizin üzünə çıxdıq, baxdılar. Ata-ana vidalaşır. Biz bir dənə təbəssümsüz şəhid görmək. Niyə? Onun üçün ki, o artıq o yerə gedəndə təbəssüm eləyirdi ki, mən elə bir yerim. Şəhidin təsəvvür eləyin qarşılanması var xüsusi dinimizdə. Baxın, evimizə bir qonaq gələndə biz o qonağı qarşılamaq üçün qapının ağzında möhtərəm qonaqdırsa gözləyirik ki, onu qarşılayaq. Ona ehtiram göstərək. Allah mütəal məqam verdiyi şəxsi cənnətdə qarşılamaq üçün bütün mələklər cənnət üzrə düzülərlər. Deyərlər ki, bu günləri cənnətə Allahın təyin etdiyi bir şəhid gəlir. Hamı o şəhidin gəlişinə gəlir. Yeganə şəxsdir ki, ölüm çox çətin andı. Allah mütəal Quranda buyurur, Kullu nəfsin zaiqatil mövt, mütləq və mütləq bütün canlılar ölümə dadacaq. Dünyadan köçən adama desələr ki, get bu dünyaya, Peyğəmbərin hədis şərifi daha, bu mənim. Peyğəmbərin hədis şərifi. Get dünyaya təkrar öl, gəl bir də, deyər ki, o ölümün acısından yox. Yeganə şəhiddir ki, deyir ki, yolla məni dünyaya, mən gedim təzdən şəhid olub gəlim. Çünki o məqamı görür, Allahın ona verdiyi məqamı görür. Bugün bu ölüm nöymətdir. Nöymətdir. Biz bunun üçün Allah-u Teala şükür etməliyik. Onun üçün ki, Allah bu evlatları bizim üçün bəxş edir. İnsan var ki, dünyada 40-50 yaşı evlad olur. Amma Allah onun üçün bir evlat verir, deyir, sənin başını ucaldacam, səni şəhid, səni qəhrəmanına eləyəcəm. Burada əyləşən qəhrəmanlarımızın anaları darıdır. Hər bir şeyi nəsib edən Allah var. Şeyx Füzulinin gözəl bir qəzəli var, buyurur ki qəzəlində İsmini ilə başladım, ey ağrı zövlər məsxəri, ey olan zat-ı qəni, ey gənc dövlət sərvəri, ey səxavət mənbəyi, ey varlığı icad edən, ey qədim mülkü fənasız, ey dəyişmək zuhəri, ey imumə lütfedib şadlıq səfasını bəxş edən, ey təbibi qəbul, ey həll edən müşkülləri, qibləgahın olmaram,
Qul səndən özgə kimsəyə, tanırsan, ruzi verənsən yoxdur səndən digəri. Həqiqətmişdir bu ölkə, bu xalq, bu millət. Amma Allah Teala müqəddəs kitabımız Quran-ı Kərimdə buyurur, İnnəllâhə lâ yuhubbil xainun, Allah həqiqətən xainləri sevməz. Dünyada bir söz işlədirik biz, intiqam və qisas. Dinimizdə bu fərqlidir. Aman tutar. Amma qisas, bizim şəhidlərimiz, bizim qisaslarımızı alırlar. Qisas nədir? Həm bizi necə vurmuşdular, elə vurduq, həm əlimizdən aldıqları torpağı geri qaytardıq. Bu günləri bizim nə qədər tədbirlərimiz var? Ali Başqanlar Mandanımız Cənab İlham Əliyev 27-si sentyabr anım günü, 8 noyabr zəfər günü. Bu günləri yaxın günlərdə Cənab Prezident bir gün təsis etdi. 20-si dövlət suverenliyimiz günü. Bu şəhidlərimiz bizim ölkənin suverenliyini bərpa etdilər. Bunların hər birinin canında və qanında xüsusi bir xidmət var. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanı cənnət olsun. Çox danışmaq istəmirəm inşallah. Kərbəlayı Coşqun bir ilahimiz var, onu oxuyacaq. Mən Həsənəm anacan, həsrət çəkən anacan, qəlbim yaman darıxır, biləsən sən anacan. Səni yağlar görərəm yanma, yanma. Qəlbi dağlar görərəm yanma, yanma. Boş otaqlar görərəm yanma, yanma. Səni yağlar görərəm yanma, yanma. Sözünü, bacının sil gözünü, qardaş deyib ağlayır, itiribdir özünü. Gecə gündüz ağlama, yanma, yanma. Bu qəlbimi dağlama, yanma, yanma. Mənə qarə bağlama, yanma, yanma. Mənə qarə bağlama, yanma, yanma. Qəlbim onsuz yaradı, sənsiz bəxtim qaradı. Sorar bacı ney sorar, Həsən yerin haradı. Görürəm göz yaşını yanma, yanma. Yenə dik tut başını yanma, yanma. Bu qəmin at daşını yanma, yanma. Görürəm göz yaşını yanma, yanma. Ay yenə diş tut başını yanma, yanma. Bu qəmin at daşını yanma, yanma.
atası şəhid olan anaya durar başdan ağa.